Navimax, sevdikləriniz daim yanınızda. Bəzi hallarda ciddi qayda pozan sürücülər saxlanıldıqda həm sürücülük vəsiqəsinin, həm də psixik xəstəliyinin olduğu aşkar edilir. Hətta ötən il qəza törədib parkingdə 15 dövrə vuran sürücünün sonradan psixik xəstə olduğu da məlum olmuşdu. Bu hadisənin bənzəri daha əvvəl Yusif Səfərov küçəsində də qeydə alınmışdı. Belə ki, sürücü lüt soyunaraq sükan arxasına keçib və avtomobillə geriyə hərəkət edərək təhlükəli vəziyyət yaratmışdı. Yüksək balla ali məktəbə qəbul olan həmin sürücünün də psixi xəstə olduğu aşkar edilmişdi. Bəs psixi xəstə olan şəxsin sürücülük vəsiqəsi necə verilir? Ümumiyyətlə, bu məsələ qanunda necə tənzimlənir? Sürücülük vəsiqəsi alınarkən sağlam olan, lakin sonradan psixi xəstəliyi yaranan şəxsin sürücülük vəsiqəsi ləğv edilirmi? Məsələ ilə bağlı Avtosferaza açıqlama verən hüquqşünas Ərşad Hüseynov bildirib ki, hal-hazırda qüvvədə olan yol hərəkəti haqqında qanuna görə hər bir şəxs sürücülük vəsiqəsi almazdan, yəni imtahana buraxılmazdan əvvəl tibbi müayinədən keçməlidir. Tibbi müayinənin də predmeti onun sağlamlığının sürücülük üçün yararlı olduğunu yoxlamaqdır. Poliklinikada tibbi müayinə zamanı, əgər onun psixi sağlamlığına hər hansı bir şübhələr yaranarsa, o əlavə olaraq həkim psixiatr tərəfindən də müayinə olunmalıdır. Həm də hər bir şəxs barəsində yoxlanılmalıdır ki, bu adam psixonevroloji və yaxud da ruhi əsəb dispanserində bu tipli xüsusi tibb müəssisələrində uçotdadır yoxsa yox. Uçotdadırsa təbii ki, onun sağlamlığının sürücülüyə yararlı vəziyyətə düşməsi baş verməmiş, yəni sürücülüyə yararlı deyilsə ona sağlamdır deyə tibbi arayış verilməməlidir. Yəni, həm tibb müəssisəsi öz işinə vicdanla yanaşırsa, həm də sürücülük imtihanını qəbul edənlər öz işlərinə tam qanuna uyğun yanaşdılar. Bu imkan daxilində ruhu əsab xəstələrinin, yəni sürücüyə yararsız insanların sürücü olması yolunu kəsə bilər. Hüquqşünas təəssüflə qeyd edib ki, sürücülük vəsiqəsi alındıqdan sonra xəstəliyin ortaya çıxması ilə bağlı qanunvericilikdə problem var. Problemin kökü ondadır ki, tibb orqanları məlumatı yol polisinə ötürmür. Yəni, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi, eləcə də Səhiyyə Nazirliyi, Daxili İşlər Nazirliyi ilə normal əlaqə qurub xəstəliyi olan şəxslər barədə məlumatı vaxtında ötürə bilər. Amma görünür, buna o qədər də maraqlı deyillər. Qanunda boşluq olduğu üçün onlar da sakit həyat tərzinə üstünlük verirlər. Ancaq qanunda boşluq olmasına baxmayaraq vətəndaşlar bilməlidir ki, sürücülüklə bir araya sığmayan xəstəliklərlə üzləşənlər avtomobil idarə etməməlidir. Çünki belə halda qəzalar baş verə bilər ki, bu da həm vətəndaşın, həm də digər şəxslərin həyatı üçün təhlükə mənbəyidir. Özümüzü və ətrafımızı qorumaq bizim əlimizdədir. Ümid edirik ki, yaxın zamanda qanunvericilikdəki boşluq da öz həllini tapacaq. Əslində, qanunvericilikdə nələrsə var, natamamdır. Mexanizm yoxdur, icra olmur. Məsələn, yol hərəkəti haqqında qanunda yazılıb ki, şəxsin sağlamlığında sürücülüklə bir araya sığmayan dəyişikliklər baş verəndə onu müalicə edən, ona yardım göstərən tibb müəssisəsi onun sağlamlığının sürücüyə yararlı olmaması barədə məlumatı yol polisinə ötürməlidir. Dövlət yol polisi də onun əsasında nə etməlidir? Sualının cavabı yoxdur. Və hətta təcrübədə heç tibb müəssisələri həmin məlumatları ötürmürlər. Məsələn, ola bilər ki, qolunun birini amputasiya eləyirlər. Heç o barədə də məlumat verirlər. Bizim qanunvericilikdə bunun cavabı yoxdur. Çox təəssüf. Hələ də yoxdur. Heç kim ondan maraqlanmır. Amma dünyada bunun cavabı var. Dünyada belədir ki, tibb müəssisəsindən həmin məlumat gəldikdən sonra həmin sürücünü dəvət eləyirlər, o sürücülük vəsiqəsini verən orqana. Onu məxsus olaraq təzəndən göndərilər, bir təkrar göndərilər, artıq təkim müayinəsinə. Psixiatr müayinəsindən arayış gətirə bilməsə, onun sürücülük vəsiqəsi ləğv olunur. Belə bir mexanizm yoxdur. Belə bir mexanizm təsdiq eləmək yaxşı olar, çünki doğrudan da o sürücü olandan sonra qazanılmış bəzi ağır xəstəliklərə görə, sürücülüklə bir araya sığmayan xəstəliklərə görə o sürücülük hüququnun ləğv olunması və hətta bunun həmin adamın özünə də başa salınması. Çünki bu, birinci növbədə onun özünə təhlükəlidir. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.